Salam əziz tələbələr, mən magistr ol, tədris mərkəzinin informatika müəllimi İbrahim Abasevic. Bugün sizinlə veriler bazısı idarə etmə sistemləri mövzusunun izahı ilə tanış olacağım. Gəlin görək ilk öncə verilən nədir? Əslində bunun haqqında biz əsas anlayışlar bölməsində müəyyən məlumatlar keçmişdik. Biraz onu təkrarlayaq, daha sonra isə dərsimizin davamı ilə tanış olaq. Yaxşı, verilən nədir? Biz bilirik ki, informasiya və verilən arasında əslində aşkar şəkildə heç bir fərq yoxdur. Yəni, bunu necə izah edə bilərik? İnformasiya nədir? Gündəlik həyatdan aldığımız bütün məlumatlar, xəbərlər hamısı informasiyadır. Düzdür? Aha. İnformasiyanın kompüterdəki formasına deyilir verilən. Yəni, normalda informasiyadır, amma informasiya kompüterə daxil olur, adlanır verilən. İnsanın beynindəki informasiya nə adlanırdı? Bilik. Aha, deməli, buradan belə bir nəticəyə gəlirik ki, həqiqətən də informasiya ilə verilən arasında aşkar şəkildə heç bir fərq yoxdur. Verilənlərin növləri hansılardır? 4 növ var. Mətin tipli verilənlər, hesabı tipli verilənlər, göstərici tipli və məntiqi tipli verilənlər. Mətin tipli verilənlər hərflər vasitəsilə ifadə olunan verilənlərdir. Hesabı tipli verilənlər rəqəmlər vasitəsilə ifadə olunan verilənlərdir. Məntiqi tip verilənlər məntiqi kəmiyyətlərlə ifadə olunan verilənlərdir. Məntiqi kəmiyyətlər deyənlərə nəzərdə tutmaq, yəni 0 və 1-lər vasitəsilə true və false. Göstərici tipli isə yaddaş ünvanları ilə işləmək üçün istifadə olunan verilənlərdir. Bunlar oldu verilənlərin növləri. İndi isə verilənlər bazısı idarə etmə sistemləri haqqında danışa bilərik. Proqram təminatı bölməsində müəyyən qədər məlumatımız oldu ki, verilənlər bazası nə üçündür və proqramları hansılardır? Biraz da bunu xatırlayaq. Verilənlər bazası, verilənlərin bazaya daxil edilməsi, onların saxlanması və üzərində müəyyən redaktor işlərinin aparılması üçün istifadə olunur. Deməli, verilənlər bazası idarə etmə sistemləri nə üçündür? Verilənlərin bazaya daxil edilməsi, saxlanması və onlar üzərində müəyyən redaktor emal işlərinin aparılması üçün. Hansı bir biz proqramları var? Bəs, məsələn, SQL, MySQL, SQL Server, daha sonra Paradox, Progress, FoxPro, FoxBase, Oracle, Clickbear, Paradox, Paradox'u deyəsək ikinci dəfə dedim. Aha, Progress, bunu ikinci dəfə demiş ola bilərəm. Daha sonra ən önəmlisi isə Access təbii ki də, yəni bizim keçəcəyimiz Access proqramı. Aha, gəlin görək verilənlər bazasının bəs modelləri hansılardır? Verilənlər bazasının 4 dənə modeli var. Bunlar hansılardır? İlk öncə birinci model adlanır hierarchic. Hierarchic model. Daha sonra ikinci şəbəkə modeli. Daha sonra obyekt yönlü və son olaraq da relyasiya modeli. Dörd tərə modeli var. Hansılardır? Hierarchic model, şəbəkə modeli, obyekt yönlü və relyasiya modeli. İlk öncə danışıq hierarchic modeldə. Hierarchic sözünün mənası ümumiyyətlə nə deməkdir? Bunu biz fayl sistemində də keçmişdik. Hierarchik budaqlanma deməkdir. Yəni, əslində bir növ adı da ağacvari deyilə bilər. Burada budaqlanma baş verir. Məsələn, budaqlanma baş verir deyəndə nə nəzərdə tutulur? Burada bir modeldir, düzdür. Baxın, budaqlanma baş verir. Daha sonra bunlar özləri də müəyyən hissələrə budaqlana bilirlər. Daha sonra fikir verir. Bunlar da müəyyən hissələrə budaqlana bilirlər. İndi bunu müəyyən bir misal üzərində izah edin. Məsələn, deyək ki, bir dənə müəllim olsun. Kursumuzun müəllimlərinə misal göstərəcəm. Məsələn, olsun fəzai müəllim. Bu fəzai müəllimdir, düzdür. Deyək ki, fəzai müəllimin tələbələri var. Bunlar hansı olsun? Fəzai müəllimin tələbələrinə misal göstərəm. Tutaq ki, biri olsun, məsələn, Emin müəllim, biri olsun Məlim müəllim. Niyə müəllim yazıram? Çünki onların da tələbələrini yazıram.
Daha sonra benim de olsun mesela Öl yazarı. Aha, fikirlerin yazar beğenildi. Daha sonra onların talebeleri oldu. Emin Merlin, Nermin Merlin ve Seyirci. Düzdü. Aha. Daha sonra diğer ki Emin Merlin, Nermin Merlin ve Seyirci Merlin'de özünün talebeleri var. Mesela Emin Merlin'in talebelerine misal göstererek ortak talebelerimizden adlarını yazacağım. Tutak ki bir olsun Şevket, bir olsun Ant. Daha sonra Nermin Merlin'e misal göstererek tutak ki bir olsun Sebuhi. Biri de olsun kim olsun? Mesela Fethiye'ye misal göstereyim. Daha sonra ben öz talebelerimden yazdım. Mesela aslında öz talebelerimden kimi yazsam? Kimi yazdım? Sevda olsun biri. Biri de Aykut olsun. Fikir verirsiniz. Burada da müəllimlərin öz tələbələri oldu. Artık burada budaqlanma baş verdi. Yəni, ilk olarak Fəzal müəllimdir. Düzdür. Fəzal müəllimin 3 tane tələbəsi oldu. Bu tələbələr özləri de müəllimlərdir. Emin müəllim, Nərmin müəllim, Sevinç müəllim. Daha sonra onların da öz tələbələri var. Şövkət, Amir, Səbub, Fəxriyə, Sevda, Ayaz. Fikir verirsiniz. Burada artık budaqlanma baş verdi. Buna deyilir iyerarxik model. Yəni, ağacvari struktura mərkəz. Yadınızda saxlayın ki, budaqlanma həmişə yuxarıdan aşağı gedir. Aşağıdan yuxarı budaqlanma gedə bilməz. Məsələn, bu yuxarıya doğru bu şəkildə budaqlana bilməz. Həmişə aşağıdan yuxarıdan aşağıya doğru baxacaqsınız bu budaqlanmaya. Daha sonra həmçinin bu müəllimlər, bu tələbələr arasında da müəyyən əlaqələr olur. Hansı əlaqələr var? Burada olur birin-birə əlaqəsi. Birin-birə əlaqəsi, birin çoxu əlaqəsi və çoxun çoxu əlaqəsi. Bunlar nə deməkdir? Məsələn, deyək ki, Fəzan müəllimi öz tələbəsi olan Emin müəllim arasındakı əlaqə. Fikir verin, Fəzan müəllimlə Emin müəllim arasındakı əlaqə. Hansı əlaqəyə aiddir? Birin-birə. Bir dənə Fəzan müəllimdir, bir dənə Emin müəllimdir. Düzdür. Deməli, burada hansı əlaqə var? Birin-birə əlaqəsi var. Yəni, birbaşa bir-birləri ilə münasibətdə olurlar. Belə deyək. Daha sonra birin çoxuya misal göstərək. Məsələn, Fəzan müəllimi öz tələbələri arasındakı əlaqə, tutaq ki, Fəzan müəllim öz tələbələri ilə hər hansı bir dərsdə belə misal göstərək. Emin müəllim, Nəfri müəllim, Sevinc müəllim. Üçünlə də danışıq. Onda hansı əlaqə olur? Birin çoxu əlaqəsi. Yəni, Fəzan müəllim birdir, amma onun tələbələri isə çoxdur. Olur, birin çoxu əlaqəsi. Bəs çoxun çox əlaqəsləri müəllimlərin, yəni Emin müəllim, Nərmin müəllim, Sevinc müəllim öz tələbələri arasındakı əlaqələr. Fikir verin, müəllimlərimiz də çoxdur, tələbələrimiz də çoxdur. Buna deyilir çoxun çoxa əlaqəsi. Burada çoxun birə əlaqəsi yoxdur. Yadınızda saxlayın. Çoxun birə əlaqəsi yoxdur. Deməli, hansı əlaqələr oldu? Birin birə, birin çoxa və yaxud da çoxun çoxa əlaqəsi. Bu olur. Deməli, hansı model? İyerarxik model. İndi isə şəbəkə modelinə baxaq. Şəbəkə modeli əslində biraz qarışıq modeldir. Yəni, şəkli görən kimi tanıyacaqsınız. Çünki biraz məntiqdən keçdiyiniz figurlara oxşuyur, belə deyim. Şəbəkə modeli, məsələn, bu tipdə görsəz. Baxın, hansı demək olar ki, bir-birinə əlaqələnir. Məsələn, bu şəkildə fikir verirsiniz, bunlar müəyyən qədər əslində bir-birinə qarşıq olur. Hər birinin demək olar ki, bir-birinə müəyyən dərəcədə əlaqəsi var. Amma məcbur deyil ki, hamısı bir-birinə əlaqədə olsun. Sadəcə, məsələn, biri bir neçəsinə əlaqədə olur bu şəkildə. Yəni, bu əslində bu tipli sualları siz məntiqdə keçmişsiniz, yəni belə figurları deyil, məntiqdə keçmişsiniz deyə görən kimi tanıya bilərsiniz ki, bu şəbəkə modelidir. Şəbəkə modelində hansı əlaqələr var? Birin birə əlaqəsi var, birin çoxa, çoxun çoxa və həmçinin çoxun birə əlaqəsi mümkündür. Burada 4 dənə əlaqənin 4-də mümkündür. Bu necə olur? Məsələn, baxın, bu 1-dir, bu da 1-dir, düzdür, bu olur birin birə əlaqəsi.
Yəni bunlar bir-birinə birbaşa baxın əlaqədə olurlar. Buna deyilir birin bir əlaqəsi. Bu da bir dənədir, bu da bir dənədir. Ona görə deyilir buna birin bir əlaqəsi. Məsələn, birin çox əlaqəsinə misal göstərə bilərik. Bu bir dənədir. Düzdür, neçəsinə əlaqəlidir? Bundan da əlaqəlidir, bundan da əlaqəlidir, bundan da əlaqəlidir. Düzdür, yəni bu üçü ilə bir yerdə əlaqəlidir. Buna deyilir artıq birin çox əlaqəsi. Yəni bir dənə budur, amma bunlar çoxdur, düzdür. Buna deyilir artıq birin birə əlaqəsi. Çoxun birə də əksər, bunların yalnız bununla əlaqəsi. Çoxun birə əlaqəsidir. Bunlar üçü birbaşa bir dənəsi ilə əlaqədə olurlar. Yəni bunun tam tərsidir, çoxun birə əlaqəsi. Bir də çoxun çox əlaqəsi misal göstərə bilərik. Məsələn, çoxun çox əlaqəsini burada nə ilə misal göstərək? Tutaq ki, bu olsun. Aha. Məsələn, belə deyək. Bu şəkildə yazaq. Aha. Məsələn, bu olur çoxun çoxa əlaqəsi. Çünki hamısı bir-birinə əlaqəlidir. Çoxun çox əlaqəsi. Məsələn, bir qrafdan bu şəkildə yazıram. Bu adı özü çoxun çox əlaqəsidir. Tutaq ki. Yəni, burada iki dənədir, burada da iki dənədir. Olur çoxun çoxa əlaqəsi. Aha, şəbəkə modeli daha mürəkkəb modeldir. Ona görə də şəbəkə modelindən çox istifadə olunur. Sadəcə siz onların şəklini tanıyan, görənlər tanıyan kifayət edir. Daha sonra obyekt yönlü model. Obyekt yönlü model relyasiya ilə şəbəkə modelinin qarşılığıdır. Yəni, sizə lazım deyil, düşmür, sadəcə adlarını bilsin, kifayət edir. Son olaraq da qalır bir dənə relyasiya modeli. Relyasiya modeli nədir bəs? Harada ki, cədvəl görsəz, yadınızda saxlayın. Harada ki, cədvəl görsəz, cədvəl oxşaması da. Aha, harada ki, cədvəl görsəz, bilin ki, bu relyasiya modelidir. Yadınızda saxlayın. Relyasiya modeli nə olur? Cədvəllərdən ibarət olmuş olur. Aha, demişdə bu cədvəlin özünə aid olan müəyyən hissələr var. Cədvəllərdə yerləşir, yadınızda saxlayın. Soldan sağa gördüyünüz bu hissələr var. Bunlar adlanır sətirlər. Bunların hər biri adlanır sətirlər. Deməli, soldan sağa gördüyünüz nə adlanır sətirlər. Sətirlərə başqa adlar deyilir yazı və yaxud da kortej. Sətirlərə başqa adla deyilir yazı və yaxud da kortej. Yuxarıda aşağı gördüyünüz isə adlanır sütunlar. Sütunlara başqa adla deyilir sahə və ya domen. Aha, deməli, soldan sağa gördüyünüz hissələr adlanır sətirlər və yaxud yazılar və yaxud da kortejlər. Yuxarıdan aşağı gördüyünüz isə sütun, sahə və ya domen adlanır. İndi baxırıq ki, cədvəlin ən başdakı hissəsi. Fikir verin, baxın bu birinci hissəsindən. Baxın bu birincidən söhbət gedir. Bu birinci hissəsi nə sahə deyil, yəni nə sütun deyil, nə də sətir deyil. Niyə? Normalda biz cədvəli doldurmaq üçün nə edirik? Biz bilməliyik ki, bura nə yazılmalı, bura nə yazılmalı, bura nə yazılmalı. Düzdür, cədvəlin başında yazılır ad, bura yazılır soyad, bura da yazılır məsələn yaş. Düzdür, biz buna uyğun olaraq cədvəlin sətirlərini, sütunlarını doldururuz. Məsələn, adları bu hissəyə yazırıq. Tutaq ki, biri olsun Eltaç, biri olsun Aytaç, hamısı. Aha, bir də olsun məsələn Allah tanımadığına çıxdı, Sevda. Aha, məsələn fikir verin, biz artıq bu gördüyünüz hissəyə əsasən sətirlərə, sütunlara nələr yazılmalıdır onları təyin edə bilir. Baxın, bu yuxarıda yazılan hissə, yəni sətirlərə, sütunlara nə yazılacağını bildirən hissəyə deyilir atribut. Atribut. Yəni burada ad yazılan hissə, soyad yazılan hissə, yaş yazılan hissə adlanır atribut. Atribut sütun başlığıdır. Yəni bu sahədir. Sütun başlığıdır. Məsələn, soyada uyğun bunları dolduracaq, yaşa uyğun bu hissələri dolduracaq bu şəkildə. Yəni onlar əslində sətirlərə, sahələrə nə yazılmalıdır, onu təyin etmək üçün istifadə olunur. Daha sonra cədvəlin digər adını yazdıram. Yadınıza saxlayın ki, cədvəlin digər adı adlanır nisbət. Cədvəlin digər adı necə adlanır? Nisbət. Aha, sətirlərin ümumi sayı
yəni sətirlərin toplamda hamısını sayır, adlanır cədvəlin gücü. Sütunların toplam sayısı adlanır cədvəlin qüvvəti. Bunu da yadınızda saxlayın. Cədvəlin qüvvəti. Daha sonra cədvəllərdən ümumiyyətlə iki cür açarlar olur. Açarını danışalım. Açarlar olur. Deməli bu açarlar iki cür olur. Xarici açarlar və daxil açarlar. Yaxşı, bəs xarici açardan daxili açarın fərqi nədir? Daxili açar cədvəldə təkrarlanmanın qarşısını almaq üçün istifadə olunur. Məsələn, deyək bura açar qoysam, artıq bu sətir gördüyünüz bu hissə heç hər təkrarlana bilməz. Yəni bu sətirdə yalnız bir dənə olacaq. Buna deyilir daxili açar. Xarici açar isə bir neçə cədvəl arasında əlaqə yaratmaq üçün istifadə olunur. Məsələn, deyək ki, mən bura 3 dənə cədvəl yazsam, həmin 3 dənə cədvəl arasındakı əlaqəni təmin edəyək, adlanır xarici açar. Daha sonra yadınızda saxlayırsınız ki, cədvəldə heç vaxt təkrarlanan sətir ola bilməz. Cədvəldə təkrarlanan sütun ola bilməz. Cədvəldə eyni açara malik olan bir neçə sətir ola bilməz. Bunları yadda saxlamaq lazım. Belə, bugünün dərsimizdə bu qədər verilənlər bazası. Aksesi də bundan sonraki dərsdə yükləyəcəm. Yəni, bu dərsdən sonra, belə deyim, bu dərsdən sonra yükləyəcəm. Verilənlər bazasını yaxşı-yaxşı oxuyursunuz. Daha sonra aksesi yükləyəndən sonra aksesi də yaxşı-yaxşı oxuyursunuz. Testlərini də sona kimi işləyirsiniz. Belə, hələlik özünüzə yaxşı baxın, sağ olun.